şikayetçi var, nə ortada zərər çəkmiş var. Heç bir sübut yoxdur, heç bir dəlil yoxdur. Uşağım haqqında şikayət yoxdur. Oğlumu evləcənə döyüblər oradakı. Deyiblər ki, burada açılmayan 35 tane iş var sənin boynuna. Oğlum deyir, deyir mama, day dözə bilmədim. Bu xanım bizim qonşumuzdur. Bizim uşaqlardan elə bir ki, bu xanımın uşağı bunun üstünə mənim oğlumu göndərib ki, borç pula. Elə bir ki, borç pulu alandan sonra bu zəng vurub ki, əsker, sən göndərmişdin Farizi borç pulu. Əsker deyir, yox. Bu da şikayət eləyir ki, məni alladı, məndən pul apardılar. Polis gəlir, Xəzər rayonu gəlir, tökülüşür. Başın uşağım döyülüb, təzyiqlərə məruz qalır. 149-cu maddəni qoyub Məmmədli Əhyanın önünə ki, ya bunu götürməlisən, özünüz də bilirsiniz ki, 149-cu maddə nə deməkdir? Ya bunu götür boynuna, ya da ki, 181-i tətbiq eləyir uşağıma. Bu bazarlıq eləyir. Boydan balaca qarışqa boyda işi eliblər fil boyda. Mən xahiş eləyirəm, bizim yuxarıda oturan böylərdən bıraksın bu 7 nəfər xalqın balalarını, əskəriyə yollasın. 18 yaşında uşaqdır. Mənim ürəyim, mənim vicdanım qəbul eləmir. Thank you.